Tərəflərin uzunluqları verilmiş üçbucaqlardan hansı düzbucaqlı üçbucaqdır? Düzbucaqlı üçbucaq şərti ödənməsi üçün Pifaqor teoreminin ödən ödənməsi vacibdir. Biz burada, yəni hər bir variantda olan ədədlərin kiçik ədədlərin kvadratları cəmi böyük ədədin kvadratı cəmini verərsə, bu Pifaqor teoremini ödəyənər. Deməli, 15-in kvadratı ilə 20-nin kvadratı 625 eləyir. Bu isə 25-in kvadratıdır, yəni 24-ün kvadratı deyil. Deməli, birinci dən olmaz. İkincidə 8-in kvadratı ilə həmçinin 12 12-nin kvadratı da 208 edir və bu da 15-in kvadratı olmayacaqdır. 6-nın kvadratı ilə 8-in kvadratı bilirik ki, 6-8-10 məşhur pifaqor üçlüklərindən biridir və bu da doğru variant deyil. Həmçinin 6-9-12-də yoxlasaq 117 eləyir və bu da 12-nin kvadratı olan 144-dən fərqlidir. 7 24 25-dən pifaqor üçlüyüdür və 7-nin kvadratı 24-ün kvadratı 625-dir. Bu da 25-in kvadratıdır. Deməli bura da doğru cavab yalnız 7 24 25 olacaqdır ki, bunun düzbucaqlı üçbucaq qurmaq mümkündür.